Beyinlə onurğa arasında siqnal yaradaraq yeriməyə kömək edən implantlar, xərçəngin bəzi növlərinin öncədən müəyyən edə biləcək testlər, Alzheimer xəstəliyinin inkişafını ləngidəcək dərmanlar. 2023-cü il dünya tibbi üçün hansı hadisələrdən əlamətdar oldu? Yeniliklər Maria Eyvazvanın sürətində. Gert Jan Oskam 12 il əvvəl qəzaya düşüb, nəticədə onurğa beyni ciddi zədələnib. Həkimlər ona bir daha yeriyə bilməyəcəyini söyləyib. Bu baxımdan atdığı addımlar ona böyük sevinç bəxş edir. Texnologiya sayəsində o yenidən yerimə imkanı qazanıb. İndi ayağa qalxıb ətrafa baxa bilirəm. Əvvəllər bu məni narahat edirdi. Hazırda mənim məqsədim əl arabası ilə qapalı məkanlarda gəzməkdir. İmplantlar sayəsində onun beyni ilə onurğası arasında əlaqə yaradılmaqla yeriməyinə nail olunub. Elmin digər nailiyyətlərindən birisi Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənən malariyaya qarşı ilkin vaksin oldu. Aparılan tədqiqatlar göstərdi ki, peyvəndin effektivliyi 75%-dən çoxdur. Vaksinlər insanları gələcəkdə sadəcə koronavirus və malariyadan yox, bəlkə də xərçəngin müəyyən növlərindən də xilas edə bilər. Amerika Birləşmiş Ştatlarında alimlər tədqiqata başlayıb. Onlar immun sisteminin xərçənglə mübarizəsinə və şişlərin kiçildilməsinə imkan verəcək vaksin üzərində işləyirlər. Tədqiqatın iştirakçısı Todd Piper də xərçəng artıq beyninə yayılıb. İtirəcək heç nəyim qalmayıb, yeganə qazanacağım isə budur. Əgər xəstəliyin ilkin mərhələsində diaqnozu daha tez qoymaq mümkün olsaydı, dünyanın xərçəngə qarşı vaksinlərə ehtiyacı olmazdı. London İmperial Kollecinin alimləri xərçəngi ilkin mərhələlərdə aşkar etmək şansını artırmaq vəzifəsini üzərlərinə götürüb. Klinik sınaqlar çərçivəsində nəfəs testləri aparılır. Bunun sayəsində biz xərçəngin hansı növü və pasiyentin xəstə olub-olmaması haqqında ilkin məlumat öyrənə bilirik. Əvvəlki tədqiqatlar göstərdi ki, metod 90% dəqiq olaraq bağırsaq, mədaltı vəzi və qida borusu xərçənglərini erkən mərhələdə aşkarlaya bilməsi ilə müalicəni daha təsirli edir. Yaddaş itkisinə səbəb olan və digər fəsadlara yol açan Alzheimer bu ildə gündəmdə qalıb. 10 illiklər ərzində davam edən uğursuz sınaqlar nəhayət müsbət nəticə verib. Belə ki, xəstəliyin inkişafını ləngidən dərman hazırlanıb. Dərmanın xəstəliyin inkişafını 27% azaltdığı artıq sübut olunub.